Ali Məhkəmənin qərarı ilə Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin Ali Məclis üzvü Orxan Baxşılının cəzası 6 ildən 3 ilə endirildi. Qeyd edək ki, Orxan artıq həbsinin 1 ilini keçirib. Partiyanın fəalları və Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli məhkəmədə iştirak ediblər. 3 ilə endirdilər. Əlbəttə ki, bir çox dostları buna görə şaddırlar ki, Orxan bəyin haqsız cəzası 6 il yox, 3 il nəzərdə tutuldu. Amma mən bununla kifayətlənə bilmərəm, çünki Orxan bəy ümumiyyətlə cinayət törətməyib. Onun heç 3 gündə həbsdə olması ədalətsizlikdir. Nəinki 3 il müddətində həbsdə olması. Yadınızda varsa, Orxan bəy həbsindən bir neçə gün qabaq həmin məzarın üzərində çıxış elədi. Dedi, Elmarı öldürmüsünüz, mehmanı həbs etmişsiniz, biz varıq. Meydan oxudu rejimə. Və ondan cəmi bir neçə gün sonra onu şərlədilər. Bütün məhkəmə prosesində çox aydın görünür ki, o şərlənib, o heç bir cinayət törətməyib. Necə ola bilər ki, narkotika satışı ilə məşğul olan adam, yaxud hətta istifadəsi ilə, indi bugün məhkəmə dəyişdi onu güya istifadəyə, necə ola bilər ki, onun cibində deməli, axtarış zamanı 80 qəpik pul var idi. O çox çətinliklə oxuyurdu, tələbi idi. Və ümumiyyətlə bu günləri mən Orxan bəyin məhkəmədəki çıxışına diqqəti cəlb eləmək istəyirəm. Orxan bəy bizə bir qürur yaşatdı. Bu günləri Azərbaycanın mübariz gəncliyinin manifestini elan elədi Orxan bəy məhkəmədə. Dedi ki, bizim tək suçumuz Azərbaycanı, bu xalqı, bu vətəni daha artıq sevməyimizdir və o Azərbaycanın azadlığı üçün bu fədakarlıqlara qatlaşmışıq. Dedi ki, eybi yox, biz illərimizi bu məhbəsdə keçirdək, həyatımız puç olsun, amma tək ki, xalqımızın önü açılsın. Tam bir siyasətçi kimi, baxmayaraq ki, cəmi 23 yaşı var, siyasətçi kimi çıxış elədi. Bugün isə həmin o məhkəmənin imitasiyasını biz gördük. Ədalətə yaxınlaşmaq, ədalətə imitasiya etmək. Bugün tövsif dəyişdilər, Orxan Baxışlı'ya qarşı 6 illik cəzanı 3 ilə endirdilər. Təki azadlığına qovuşacaq, xalqın mübarizəsi ilə qovuşacaq. Sağ olun. Əli bəy sağ olsun dedi. Hər birinizə təşəkkürümü bildirirəm. 3 ilə endirildi. Yəni bu mənim üçün düzdür, gözlənilməz oldu. Ancaq hər birimiz bilirik ki, Orxan günahsızdır. İnşallah Allah qoysa yaxın vaxtlarda mən inanıram ki, haqq ədalət tam qələbəsini çalacaq. Bütün siyasi vicdan məhbuslarımız hamısı azadlığa qovuşacaqlar. Orxan son sözündə belə qeyd etdi ki, siz məni nədən islah edirsiniz? Yəni cinayətkarı tutub islah edirlər. Siz məni nədən islah edirsiniz? Vətənimi, millətimi sevməkdən mi islah edirsiniz? Əgər belədirsə mən islah olunmaq istəmirəm. Yəni Orxanın və Orxan kimi oğullarımızın tək günahları bu vətəni sevmək, vətənin azadlığı uğrunda mübarizə aparmaq və bu mübarizədən dönməməkdir. Allah bütün günahsızlarımızın qapısını açsın. İnşallah hər kəsə azadlıq arzulayıram. O günü gözləyirik inşallah. Bu qərardan sonra Avropa Məhkəməsinə şikayət olacaq mı? Əlbəttə ki, sona qədər gedəsi, inşallah qələbə qazanası, ədalətin təntənəsinə inanıram. Hər bir çıxışımda mən bunu qeyd etmişəm, inşallah yaxşı olacaq.